Başlayan və mərhəmân Allahın adıyla. Salam əziz izləyicilər. Sizi MMDTV-nin efrində xoş gördük. Digər bir izləyicimiz bizə bucür sual ünvanlayıb ki, ümumiyyətlə mən qapı bir qonşuma salam verirəm bəzən. O mənim salamımı almır və yaxud da yolda görürsən bir şəxsə görürük salam veririk. O mənim salamımı almır. Mən də daha ona salam verməyə lüzum bilmirəm. Bunun nə dərəcədə doğrudur və bunun günahı varmı? Bu sualın cavabında mən istəyərdim ki, ümumiyyətlə İslamda salamlaşma mədəniyyətinə toxunum. İslamda salamlaşmaq mədəniyyəti ta peyğəmbərin dövrünə qədər gedib çıxır. Ümumiyyətlə salam nədir? Salam özü-özlüyündə bir söz olduğu kimi, mədəniyyətin, inancın və ümumi həyatın bir göstəricisidir. Fəlsəfədə salam dedişdə yani çoxluqdan vahidə doğru hərəkət nəzərdə tutulur. Məsələn, bununla bağlı Qurani-Kərimin ayəsi var. Nisa surəsi 86-cı ayəsi, ayəsi var. Bu Va, ayəni qeyd eləyim, daha sonra izləyicimizin sualına, yəni günahdırmı, doğrudurmu, düzgün deyilmi anlaşılacaq. Nisa surəsində buyurulur ki: "Və izə Bismillahirrahmanirrahim ve iza huyitum bi tahiyyatin fa hiyy bi ahsani minha aw raa aw ruddha inallaha kana ala kulli shay'in hasiba Allah Teala Nasr suresinin 86. ayesinde buyuruluq ki size salam verildikde siz ondan daha gozel veya xud onun kimi bir salam verin Salamla cavab verin. Şübhəsiz Allah hər şeyin hesabını aparandır. Elə bu ayə özü-özlüyündə e, sübuta yetirir ki, e, kiməsə salam verildisə onun cavabını almalıdır. Ümiyyətlə İslam dinində salam vermək müstəhəbdir. Müstəhəb nədir? Müstəhəb yəni bir işi yerinə yetirsən onun savabı var, yerinə yetirməsə günahı yoxdur. E, hətta bir digər bir ayədə Allah təala buyurur ki, "Xeyr işlərdə bir-birinizlə yarışın." fəstəbiqul xeyrat. Yəni xeyir işlərdə bir-birinizdən yarışın. Hətta hədislərdən bu yola, bu cür yola çıxmaq olar ki, Peyğəmbər buyurur ki, sizə salam verilməmişdən öncə çalışın, siz kimisə qabaqlayın, salam verin. Salam mədəniyyəti bu cür olub. Lap belə deyə Peyğəmbər İslam dövrünə, İslamı yeni dünyaya yayılmasına gəlib çıxsaq nüşu deyillər, nüşur deyillər onu ərəblər. Bəli. Yəni İslam dini ki, yeni meydana çıxdı, başladı artıq yayılmağa. Bilirsiniz ki, ərəblərin əksəriyyəti bədəvi ərəblər olublar, çöl ərəbləri olublar. Onlar belə deyək, səhrada yaşayıblar və eyni zamanda səhrada bir ərəb digər ərəbi gördükdə biri digərinə belə deyək yem kimi baxırdı ki, bunu hal-hazırda öldürəcəm, daha sonra isə qarət eləyəcəm. Amma peyğəmbər ki, e, artıq peyğəmbərliyini bəyan elədi, İslam dini gəldi. Həzrəti Məhəmməd sallallahu alayhi və, və səlləm buyurdu ki, salamı aranızda yay. Salam ümiyyətlə söz etibarı ilə silm sözündəndir. İslam kəlməsi də eyni kəlmədəndir. İslam sözünün mənası da bilirsiniz sülh deməkdir, əminamancılıq deməkdir. Salam da eyni kökdəndir. Yəni salam sülh deməkdir. Biz ki bir nəfəri görürük, ona salam veririk. Salamun alaykum ərəb dilində ala bir şeyin üzərinə mənasındadır. Salamun alaykum yəni Allahın salamı olsun sənin üzərinə. Yəni mənim tərəfimdən sən əminamanlıqdasan. Mən sənə xəter yetirmərəm. Ona görə də peyğəmbər buyurdu ki bir-birinizi gördüydə bir-birinizin arasında salamı yayın. Ya Rəssullullah niyə görə? Çünki salam deyir qəlblərdə olan daşı əridər. Salam iki insan arasında mehribançılıq və ülfət yaradar. Yəni bir insan digər insana salam verdikdə ə birinin digərinin qəlbində mərhibanlıq yaranar. Bizim özümüz də xoş gəlir. Bəzən yolla gedirik, kimsə bizə salam verir və yaxud da biz kiməsə salam veririk. Görürük ki, həmin o insan özü də qalbi fərəhləndə olur və düşmən salam deyir düşmənçiliyi aradan aparar. Ona görə də dediyimiz kimi İslamdan əvvəlki dövlərə cahiliyyət dövrü deyirlər o. Həmin dövrə qayıdanda bir ərəb digər ərəblə səhrada rastlaşanda biri digərinə belə deyim, yem kimi baxırdı ki bunu öldürəcəm, silahını, dəvəsini götürüb qəralət eləyəcəm, çünki onlarda dəvə səhra insanı üçün dəvə önəmli bir amil idi, önəmli bir mini idi. Dir öldürəcəm, silahını, sunsatını götürəcəm özümə. Peyğəmbər dedi ki, yox. Gördünüz, bir-birinizi salam aranızda yayın. Və əziz izləyicimizin də sualının cavabında, bəli, siz çalışın, yaxşılığınızdan qalmayın. Siz o salamı verin. Çünki dediyimiz kimi, salam arada olan kin-küdurəti aparar, mehribançılıq yaradır. Ümumiyyətlə İslam dinində dediyimiz kimi salamın böyük önəmi vardır. Qurandan ayə dedik, Qurani Kərimdən ki, salam verin, sizə necə salam verildisə, siz ondan artığını verin. Məsələn, bir adam bizə deyir ki, salam. Ayə bizə buyurur ki, daha çox Qurani Kərim Allah bizə buyurur ki, o salamdır səndən ki, salam əleykum salam və rəhmətullah. Allahın salamı və rəhməti olsun üzərinə. Yox, əgər bir şəxs sənə salamun, salamun aleykum və rəhmətullah dedisə, deyirsən ondan da gözəl cavab ver. Salamun aleykum və aleykuməssalam və rəhmətullahı və bərəkətü. Allahın həm salamı, həm rəhməti, həm də bərəkəti olsun. Ümumiyyətlə salam verməyin nəticələri var. Həzreti Peyğəmbər yəni salam verməyin nəticələrinə nə baş verir? Həzreti Peyğəmbər bir neçə məqam izah eləyib hədisləri ilə. İstəyərdim o məqamlara toxunum. Çox gözəl bir sualdır, çox faydalı olan bir sualdır. Çünki gündəlik həyatımızda biz bu məsələlərlə də çox tez-tez rastlaşıırıq. Bu izləyicimizin verdiyi sual bu yaxınlardan mənim özümün də qavağına qarşıma çıxdı. Bir nəfərlə tanımadığım bir nəfər idi, salam verdi. O tanımadığındanmı deyim, mənə cavab vermədi. Mənim özümə də bir təəccüblü gəldi. Amma bir hədis də var ki, Quran peyğəmbərimizdən salam verən 69 savab, salamı alan isə bir savab bir savab qazanar. Yəni kim ki birinci, çünki müstəhəb əməl olduğuna görə vacib əməl deyil əslində, müstəhəbdir. Yəni eləsə savabı var. Kim ki birinci qabağa düşüb salam versə 69 savab qazanar. İndi 69 ola şərti olan şərt olaraq, rəqəm olaraq orada peyğəmbər buyurub. Deyir kim salamın cavabını alarsa ki bir savabı var. Salamı vermək müstəhab olduğu kimi salamın cavabını almaq vacibdir. Yəni kimsə bizə salam verdisə, onun cavabını biz mütləq almalıyıq. Yenə dediyim kimi salam verməyin nəticəsi, salam verməyin nəticəsi Hz. Peyğəmbər bunu izah edir bizə. Deyir ki, bir nəfər digər nəfərə salam verdikdə Məhəbbət və məhəbbət yaradır və sevgi rabitələrini inkişaf elətdirər. Deyil, bir nəfər digər bir nəfərə salam verir, o, iki şəxs arasında məhəbbət yaranar və o iki şəxs arasında olan o sevgi e, münasibətləri, sevgi rabitələri nəyinərl inkişaf edər. Üç şey dostun məhəbbətini xalis edər. Hz. Peyğəmbər buyurur, deyir, salam vermək, onu görən zaman məclisdə onun üçün yer ayırmaq və onu gözəl adlar ilə çağılmaq. Bu çox bu hədisin özünün də belə böyük bir mənası var. Deyir ki, əgər istəyirsinizsə bir-birinizin arasında məhəbbət yaradasınız, sevgi bağlarını möhkəmləndəsiniz, bir-birinizə salam verin. Yəni dost do, üç şey, dostun dosta qarşı olan məhəbbətini artırır. Onlardan biri salam verməkdir. Eyni zamanda onu gözəl adlarla çağılmaqdır ki, inşallah bu növbəti veriləşlərimizdə bununla bağlı sual olarsa cavablandırarıq. Olmazsa elə bir mövzu kimi salıb bunu da arada cavablandırarıq. Daha faydalı olar sizlər üçün. İkinci məsələni Hz. Peyğəmbər buyurur ki, rahatlıq və təhlükəsizliyi yaradılmasıdır salam verməyində. Hz. Peyğəmbər bu haqda da buyurur ki, salam milləti salamlamaq və bizim təhlükəsizliyimizi hifz edəndir. Salam, yəni o mənanədədir ki, milləti salamlayırsan və bizim təhlükəsizliyimizi yenə dediyim kimi, yəni bir nəfər bir nəfərə salam verirsə, bu o deməkdir ki, sən mənim tərəfimdən amandasan. Həqiqi salam verən üçün behişli vəd etmək, yəni salamın bir nəticəsi də budur. Əgər bir nəfərə həqiqətən sən miqabından salam veririksə, yəni Allahı xatirə salam veririksə, o deməkdir ki, sən ona behişli vəd edirsən. O nə deməkdir? Salam aş salamı aş salamı aşkar edin, həzret peyğəmbər buyurur. Yəni salamı aranızda yayın, aşkar edin. Qohumlarınızla dostluq edin. Quran ə, İslam dinində qohum əqraba ilə buna deyənlər siley rahim deyənlər bu mövzunu da inşallah gələcəkdə biz güc, geniş şəkildə müzakirə edəyərik. Qohumlarınızla dostluq edin. Salamı aşkan edin, qohumlarınızla dostluq edin və gecə İnsanlar yatan zaman gecə namazı qılın ki, behişdə daxil olasınız. Həzrat Peyğəmbər burada behişdə daxil olmaya, cənnət behişdir, cənnətdir. Cənnətə daxil olmağın açarlarını bizə başa salır. Deyir, nədir? Onlardan biri də deyir, salamı yaymaqdır. Yəni bir-birinizi gördünüz, salam verin, gülürüz olun, təbəssüm olun. Çünki e, bəzən biz görürsüz, imkanımız olmur sədaqə verməyə. Sədaqə verə bilmiriksə, deyir, təbəssüm edin, kiməsə salam verin, kimisə dərdinə şərik çıxın. Bu özü özlüyündə böyük bir sədaqətdir. 4-cü bir məsələ günahların bağışlanmasıdır salam verməkdə. Bu barədə Hz. Peyğəmbərimiz buyurur ki, günahların bağışlanması amillərindən biri də salamı yeyni yetirməkdir və yaxşı söz danışmaqdır. Əgər istəyiriksə bizim günahlarımız bağışlansın, onda salamı yerinə yetirmək lazımdır və eyni zamanda yaxşı sözlər danışmaq lazımdır ki, pis sözlər insanın bir az ruhu, mənəviyyat cəhətdən də, həm əxlaqi cəhətdən insanların gözündə pis söz danışmaq insanları dərəcəsini aşağı salır, həm də mənəviyyat cəhətindən pis sözlər insanın mənəviyyatına, ruhuna təsir qoyur. 5-ci məsələ, 5-ci nəticə daha doğrusu, təkəbbürdən paç olmaq vasitəsidir salam. Deyir, bir nəfər bir nəfərə salam verərsə, o Allah qarşısında kiçikliyini ifadə etmiş olar. Hz. Peyğəmbər buyurur ki, salamı başlayan təkəbbürdən uzaqdır o dediyimiz kimi. Yəni çalışın birinci siz salam verir. Birinci kim salamı verdi, o mənəm, mənəm çiyni, təşəbbürlü, yəni mənəm, mənəm demək, böyüklük eləmək. Böyüklük yalnız və yalnız Allah'a məxsusdur. Cü Quran-ı Kərimdə ayəsi var ki, sizin yəni boynunuz uzanıb göyləri mi dələcəksiniz və ya hutda ayaqlarınızı yerə elə vurursunuz ki, yeri mi e, belə deyək, çatlatacaqsınız, e, deşəcəksiniz. Bu bu ayə də var Quran-ı Kərimdə. Yəni təkəbbürlər haqqında olan bir ayədir. Allah Taala buyurur ki, yəni təkəbbürlükdən uzaq olun. Dil salamı verəndə kim birinci salamı verərsə, o mənə mələmçilikdən, təkəbbürdən uzaqdır. Digər sonuncu bir məsələ də həzreti peyğəmbərimiz buyurur ki, cəmiyyətdə cəmiyyətdəki paxıllığı və kinini aradan aparar salam vermək. Ki bu baxıda da həzreti peyğəmbərimiz buyurub ki, keçmiş ümmətlərin xəstəliyi sizə nüfuz etmişdir. Yəni keçmiş ümmətlərdə dediyimiz kimi Cəhiliyyə dövründə ərəblərdə olan bir-birlərini görürdülər, yem kimi görürdülər. Deyir onlarda olan xəstəlik sizə də nüfuz etmişdir. Paxıllıq və düşmənçilik Ə, kəskindir. Yəni nəyisə kəsəndir, bıçaq kimidir, ülgüz kimidir. Ancaq saçı deyil, dini kəsəndir. Yəni necə ki, qayçı saçı kəsər, bıçaq ə, nəyisə kəsər, deyir, paxılçılıq, düşmənçilik də dini kəsəndir. Yəni İslama zərər vurandır, insanın dininə zərər vurandır. Məhəmmədin canı əlində olan Allahı and olsun ki, mömin olmamış bəhistə getməzsiniz. Yəni kim ki, Allahə iman gətirməmiş, iman gətirməsi o, onun üçün cənnət olmayacaqdır. Bir-bir bir-birinizi bir sevməmiş mömin olamazsınız. Yəni bir-birinizi sevin ki, bir-birinizə məhəbbət bağlayın ki, mömin olasınız. İstəyirsiniz sizə elə şeydən xəbər verim ki, onu etsəniz bir-birinizi sevərsiniz. Ya Rasulullah, o nədir? Deyir ki, bir-birinizə salam verin. Həzreti Peyğəmbər buyurur ki, deyir, "Əgər Həzreti Peyğəmbərin sözündə olan mənliyə baxın bir dəfə fikir verin, diqqət eləyin. Buyurur ki, əgər İman gətirməsiniz, yəni mömin olmasınız, cənnətə daxil olma, ola bilməsiniz. Bir-birlə bir-birinizi sevməsiniz, sevə bilməsəz, mömin ola bilməyəcəksiniz. Yəni bir-birinizi sevməsəz, dolayısı ilə yenə cənnətə daxil ola bilməyəcəksiniz. Deyir, istəyirsiniz sizə bir yol öyrətdim ki, bir-birinizi sevəsiniz, cənnətə daxil olasınız. Deyirlər, yarasıl o nədir? Deyir ki, bir-birinizə salam verin. Nə gözəl salam vermək. Yəni ona görə də peyğəmbər buyurdu ki, salamı aranızda yayın. Biz də peyğəmbərlərimizin bu sözündən yola çıxırıq və əziz izləyicilərimizə də məsləhət veririk ki, ola bilər ki, qarda kimsə fikirlə olsun, yəni bu da olur. Bəzən görürsən, insanların sosial iqtisadi problemləri olur, başı ona qarşı yolda özünlə danışa-danışa gedir. Biz salam verəndə eşitmeyə bilər. Yəni çünki Qurani-Kərimdə buyurur ki, hüsnünüzdən nəliyə, yəni suizdən nələməyin. Yəni keybət və suyizan. Suyizan, yəni bir nəfərin haqqında pis, pis fikrə düşmək, düşməyə deyirlər suyiza. İndi yəni, biz hüsnü zann eləyək, yəni, yəni ki, bir nəfərin haqqında pis yox, yaxşı fikirləşək. İnşallah ki, o verdiyiniz salamı verdiyiniz insan fikirli olub özündə olmayıb, fikirləri fikri başqa yerdə olub, e, amma siz yaxşılığınızdan qalmayın. Siz salamı verin, çünki Hz. Peyğəmbərin sonuncu o deyir ki, cəmiyyətdə paxıllığı və kinin aradan qaldırar salam. Dirsinizsə, cənnətə daxil olasınız mömin olmalısınız. Mömin olmaq istəyirsinizsə, bir-birinizi sevməlisiniz. Bir-birinizin sevməyinin də yolu nədir? Salamla keçir. Ona görə də əziz izləyicilər, mən belə düşünürəm ki, bugünkü verilişimiz çox faydalı, eyni zamanda maraqlı oldu. İnanıram ki, bu verilişdən bir çox məsələlər, mətləblər ə, sizə aydın oldu. Ə, öz təşəkkürümüzü bildiririk bizi izlədiyiniz üçün və yenə sonda demək istəyirəm kimi sualı varsa İslam dini ilə bağlı bizim elə verilişimizin adı olduğu kimidir. Yəni istəyirsinizsə əgər suallarınıza olduğu kimi cavab tapasınız, bizim olduğu kimi verilişimizə altda göstərilən WhatsApp nömrəsinə və digər sosial şəbəkələrdə olan inbox yerinə yaza bilərsiniz bizlərə. Əgər o sual cəmiyyət arasında müzakirə olunan bir sualdısa, onu birbaşa olaraq biz canlı yayımda, yəni video şəklində cavablandırıb sizə çatdıracağıq. Yox əgər şəxsi sualdısa, biz həmin o sualı elə inboxda sizə yazıb çatdıracağıq. Ə, öz təşəkkürümü bildirirəm sizlərə. Sağ olun. Hələlik növbəti verişlərdə görüşənədək.